8 uşaq atası olan Vəliyev Avaz Lerik rayonunun Davradibi kəndində anadan olub. Vəliyev bildirir ki, evladlarının və yoldaşının xəstəliyi evinin uçulmasına görə Bakıya köçməyə məcbur qalıb. 4 uşağı ağır xəstə olan Avaz bəyin yaşayış şəraiti də bərbaddır desək, yanılmarıq. Onun sözlərinə görə, hara müraciət etsə də rədd cavabı alır. Məcbur olaraq uşaqlarım xəstəliyi ilə evimin dağılma, oradakı evimin dağılma barəsində məcbur olub Bakı şəhərinə köçmüşəm, kirayalarda yaşayıram. Hər hansı bir yerə də müraciətlər eləmişəm, heç bir yerdən də mənə köməkli olunmur. Hal-hazırda 8 övladım qalıb, 2 övladım ölüb. Özüm onları yumuşam, özüm dəfin kəfin eləmişəm İmam Hüseynin müsibəti kimi. Harada yazıram, hər tərəfdən də vururlar məni, acılırlar məni. 4 övladım ağır xəstədir, epilepsiya ruhu, asma xəstəsidir, həyat yoldaşım şiş, düyünlü zob və kistə xəstəsidir. Özüm də xəstəlik tapmışam, zob xəstəlik, düyünlü zob və kistə. Xahiş edirəm dövlətlərimizdən, bizə köməkli göstərsinlər. Bizi bir yola çıxartsınlar. Dayı yaşama ucu olmur. Harada yazırıq elə imtina göndərirlər, nə bu uşaqlara pensiya verirlər, nə köməkli edirlər, nə sosial yardım verirlər, deyirlər sosial sana düşmür. Bəs kimə düşür? Bəs kimə düşür? Düz bəlkə məndən də 5 metə gündə yaşayanlar var Azərbaycanda. Amma qaldı ki, heç yerdən kömək yoxdur. Avaz bəyin oğlu Balaca Emin də xəstəliyə görə əziyyət çəkdiyini və təcili tibbi yardımında onlar yaşadığı əraziyə gəlmədiklərini deyir. Mən Vəliyev Emin, Avaz oğlu. Mən xalqımdan istəyirəm ki, mənə köməkli olsun. Mən də asma xəstəliyi olduğuna görə əziyyət çəkirəm. Axşamlar belə, gündüzlər xəstələnirəm, günə 2-3 dəfə xəstə oluram. Təcili yardım buralara gəlmir. Kanal 13 olaraq məsələni diqqətdə saxlayacağıq.